Lan siz bir nə qədər xoza sən? Zəhmət olmaz. Gözü çıxsın söylə. Şurada. Siz bir nə qədər xoza səndən gəlib niyə görə yasamalı səs verirsiniz ki? Niyə görə səskini saxlasınız, cəhd edirsiniz? Yox, yaxında olursunuz, o deməkdir ki, gəlib burada səs verməlisiniz. Kim göndərir? Bilir ya Azərbaycan vətəndaşısınız, əlbəttə ki, özünüz gəlmişsiniz. Kim göndərib də sizi? Bax, nə məqsədlə saxlaşdırırsınız? Niyə görə axı, niyə? Nə vadar edir sizi? Baxın, hörmətli izləyicilər, baxın. Bax, səskini saxlaşdırırlar bu insanlar. Qaçır, qaçın. Görəyə nə vaxta kimi qaçacaqsınız? İkinci dəfə də xanım, səhər-səhər siz gəlib səs vermişsiniz də. Vermişsiniz axı, bəs barmağınızdakı işarət nə idi ki? Bax, barmağınızdakı işarət. Sizi kimə öyrədim göndərir bura, çox xahiş edirəm. Bax, nə vaxta kimi, yaxşı başlı adamsınız. Bax, barmağınızdan işarət çıxartdılar da sizə oradan da. Nə vaxta kimi, nə qədər pensiya alırsınız, bax, nə qədər pensiya alırsınız. Bax, nə qədər haqqlar bu saxlanır. Niyə görə, bax, bu seçkilər... Bax, bu seçkilər saxlaşma, bax, niyə görə kömək edirsiniz? Niyə görə? Heç kimə də kömək eləmirəm, seçki deyil. Ayıb olsun, valla ayıb olsun. Gedin, sağ olun.